Azerbaycan'da içtimai yaşam müessesələrinin iş müddəti bugündən daha 3 saat uzadılıb. Big Az məlumat verir ki, Nazirlər Kabineti yanında operativ qərargahın ölkə ərazisində elan etdiyi xüsusi karantinin rejimində əksini tapıb. Qeyd edək ki, koronavirus pandemiyasının ölkədə yayılmasının onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan ərazisində 24 mart 2020-ci il saat 00:00'dan etibarən 20 aprel saat 00:00'a dək xüsusi karantin rejimi elan edilib. Bununla əlaqədar ictimai yaşayış müəssisələrinə də yeni iş rejimi tətbiq olunub. Müştərilərə yerində xidmət vaxtı saat 12:00'dan 15:00 arası müəyyən edilib. Evə götürmə, çatdırma və onlayn sifarişi isə məhdudiyyətsiz icazə verilib. Bundan əvvəl martın 21-də Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərara əsasən ictimai yaşayış müəssisələrinin iş müddəti martın 22-sindən başlayaraq səhər saat 9:00'dan 15:00'a dək müəyyən edilmişdi. Qeyd edək ki, ictimai yaşayış müəssisələrinə kafe, restoran, çayxana, internet klubları, bərbərxana və insanların toplaşdığı digər ictimai yaşayış müəssisələri daxildir.